O heç, o bir tərəfə, yəni o bir yana, amma yaradır. Ağlayır xanım, kövrəldiniz. Sizə dedim, axı onu axıra saxlayın. Niyə? Bilirsiniz, Zahar müəllim, bu şeirin adi bir şeir deyil, o mənim ürəyimin fəryadıdır. Mənim həyat yoldaşım ağır vəziyyətdə, xəstəxanada yatanda, ölümündən 3 saat əvvəl mən onu... Rəhmətə gedib. Allah rəhmət eləsin. Ona dediyim son sözlərdir. O sözlərdir. Əgər getsən, mən neylərim? Bəli. Şükürlərim ürpəşdir. Və ona görə də mən... O oxuyanda mən dözə bilmirəm. Görürsünüz, ağır. Sözlər necədir? Əgər getsən, dünya çökər. Həyatımda tufan olar. Ölüm ayağındaydı, bunu deyirdiniz. Duman çökər yollarına, qayıtmağın güman olar. Əgər getsən, mən ölərəm. Əgər getsən, mən neylərəm? Könlüm viran olar sənsiz. Həyatıma kədər dönər, deyə bilmirəm. Həyacanla. Gülyana xanım, bəlkə özü deysin. Mən deyə bilmirəm. Nədən dünyasını dəyişdi həyat yoldaşınız? Necə deyim? İnfarkt, ürəyindən. Neçə oğlunuz var? 2. Böyükdür uşaqlarınız yoxsa? Bəli, nəvələrim var. 2. Maşallah. O dünyasını dəyişənə sonra gəldiniz Azərbaycana, qayıtdınız yoxsa? Yox, qayıtdıq sonra yenidən işimizə görə. Yəni, biz oranın vətəndaşıyıq, işimiz oradadır. Oğlandır, qızdır. Bir oğlum var, bir qızım var. Böyüklər, şükür. Həyat davam edir. Yəni, bununla barışmaq lazımdır. Bilirsinizmi, mən yadınızdadırsa, Nigar Rəfibəlinin Rəsul Rızıya yazdığı şeir. Ala gözlüm, səndən ayrı gecələr. Bilir kim uzun erir, neynəyim? Baxçamızda qızıl güllər hər səhər. Erkən açır, vaxtsız solur, neyləyim? Nəsə, həməşə mən ona qulaqsanda, mən bilmirdim ki, nə vaxtsa mənim də başıma belə bir iş gələ bilər. Yəni ki, sənin yoldaşın, 30 il həyat sürdüyün bir yoldaşın sənin gözünün qabağında həyatını dəyişir və sən heç nə eləyə bilmirsən. Və şeir oradan doğdu. Bəli, elə mən orada bədahətən o şeiri onun qulağına dedim. Bəs fikirləşdiniz? Dedim, əgər getsən, mən neylərəm? Bəs necə oldu Gülyana xanıma dediniz? Gülyana xanım kövrəlir. Mən də kövrəkliyim var. Çünki Yüyala xanımla mən birinci işimiz gözəl alınmışdı. Hansıydı o? Üşüyürəm mahnısıdır. Çox gözəl mahnıdır. Bəli, ona görə də mən, bilirsinizmi,